dakik, fikir dakik karardan diyek. Ne hasret ne de intizardan diyek. Yakup haş edip bu gardan diyek. Yakup haş edip bu gardan diyek. Hayat bir etibardu neyleme yollar. Hasretimiz bu gardu neyleme yollar. Hasretimiz bu gardu neyleme yollar. Hayat bir etibardu neyleme yollar. Hasretimiz bu gardu neyleme yollar. Hasretimiz bu gardu neyleme yollar. Gah meşə axırındı pozur, gah yazır. Qismətin ancaq nökərin şah yazır. Hamının ölüm fərmanın Allah yazır. Axırımız məzardı, neynəmək olar? Axırımız məzardı, neynəmək olar? Həsrətimiz yuqardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Şairi bir dille söhbet eylesin, ona xiridarlarda diqqət eylesin. Bu qara görüm Allah rəhmət eylesin. Qərar o verən qərardı, neynəmək olar? Qərar o verən qərardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Vüqar bizim millətin iftixarı. Vüqar bizim millətin iftixarı. Dildə gəzib hər sözü, hər şüarı. Əcəli saxlamaq olmuyor vüqarı. Cavan yaşda apardı, neynəmək olar? Cavan yaşda apardı, neynəmək olar? Həsrətimiz vüqardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Çox deyir əruz şuvardan, Pünhanda çox deyir əruz şuvardan. Sənətə diqqətlə baxaq kənardan, həyif aydından, həyif duqardan. Həyif aydından, həyif duqardan. Əruz şahı bulardı, neynəmək olar? Əruz şahı bulardı, neynəmək olar? Həsrətimiz duqardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Allah verən əmri saxlamaq olmaz. Yanıb əriyən kömürü saxlamaq olmaz. Qərdəş oğlu ömrü saxlamaq olmaz. Reisə düşən qatardı, neynəmək olar? Reisə düşən qatardı, neynəmək olar? Həsrətimiz vüqardı, neynəmək olar? Heç vaxt daha təkrarlaram. İtirmişik elin sənətkarların. Onlar gedəndən bu xiridarların. Hər günü intizardı, neynəmək olar? Hər günü intizardı, neynəmək olar? Həsrətimiz vüqardı, neynəmək olar? Tutacaqam vüqam bu dəqə. Xırdalanın çempiyonun bu dəqə. Ruhu bizimləndi onun bu dəqə. Cismi biraz kənardı, neynəmək olar? Cismi biraz kənardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? O hansı məclisin qonağı olmadı? Mərd biriydi, başı da aşağı olmadı. Baxmayaraq vüqarın uşağı olmadı. Motu bizə yadigardı, neynəmək olar? Motu bizə yadigardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Seyid mənim sözümü yaxşı eşitdi. Gedmək istəyirdi, amma qeyddi. Düzdü onlar əruz deyirdi, getdi. Pünhan onların ardı, neynəmək olar? Pünhan onların ardı, neynəmək olar? Cəhan keş hələ vardı, neynəmək olar? Əvvəl apardı aydını pərverdigar. Əvvəl apardı aydını pərverdigar.
getdi onun dalıcan bizim Vüqar. Ölüm sənin üçün də, mənim üçün də var. Kim oyla bacardı, neynəmək olar? Kim oyla bacardı, neynəmək olar? Həsrətimiz Vüqardı, neynəmək olar? Ay, bizə əruz aydından əmanət qalıb, özü də evlad üzünə həsrət qalıb. İki qardaşı ziya heybət qalıb, əlaqəmiz də vardı, əlaqəmiz də vardı, neynəmək olar? Həsrətimiz Vüqardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Bir yerə qardaş vura bilmirik biz, nətər gəlmişik vura bilmirik biz. Bir gün olarsız dura bilmirik biz. Ürəyə yaxın damardı, neynəmək olar? Ürəyə yaxın damardı, neynəmək olar? Həyatın etibardı, neynəmək olar? Həsrətimiz Vüqardı, neynəmək olar? Bu dünyada əyri də var, düz də var. Bu dünyada əyri də var, düz də var. Təsir edən qəlbimizə söz də var. Hər uzaq alsa canımız da var. Hər uzaq alsa cahan keşimiz də var. Cavandır, canavardır, neynəmək olar? Cavandır, canavardır, neynəmək olar? Həsrətimiz Vüqardır, neynəmək olar? Həyat bir etibardır, neynəmək olar? Həyat bunlara verdi ixtiyarı, onlar deydi xəzinənin açarı. Onlar deydi xəzinənin açarı. Kim ki anlamır aydını Vüqarı, onda düşüncə dardı, neynəmək olar? Onda düşüncə dardı, neynəmək olar? Həsrətimiz Vüqardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Həpünhan səndə meyxananı yaşatdın, İnanmaram ki mövzunu uzatdın. Vüqarsız onun kitabın çıxatdın, bu dərd ürəyi yardı, neynəmək olar? Bu dərd ürəyi yardı, neynəmək olar? Vüqarım aydın əruzda qaymaq, həm Vüqar həm aydın əruzda qaymaq. Düzdür biz olsaq da onlarla ortaq, biz xəzinənin içindeyik ancaq. Onlar xəzinə dardı, neynəmək olar? Onlar xəzinə dardı, neynəmək olar? Həsrətimiz Vüqarda sakini deyək, dua eləyək, dalıcan amini deyək. Tərviz deyir əmoğlu eşqini deyək. Fəxirdü iftixardı, neynəmək olar? Fəxirdü iftixardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Bunların sənətdə heç izi yoxdur. Bunların sənətdə heç izi yoxdur. Meydan deyil, orada tərvizi yoxdur. Yaqub şair var ki bir sözü yoxdur. Neyniyək popülardı, neynəmək olar? Arma kəl popülardı, neynəmək olar? Bir etibardı, neynəmək olar? Vüqar saldı tarixə meyxanasını. Vüqar saldı tarixə meyxanasını. Ruhu gəzir cənnətin astanasını. Bala dağına kam apardı anasını. Bala dağına kam apardı anasını. Atasının başı qardı, neynəmək olar? Atasının başı qardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Ha, gecə Vüqarı yuxuda yatanda gördüm. Gecə Vüqarı yuxuda yatanda gördüm. Öz toyunda əl qol atanda gördüm. Biləcəriyə qapıya çatanda gördüm. Yasa qurulan mağardı, neynəmək olar? Yasa qurulan mağardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar? Həsrətimiz Vüqardı, neynəmək olar? Aydını heç kim
kənarda tutmaq olmaz. Vüqarsız da qəlbi ovutmaq olmaz. Məşədi babamızı da unutmaq olmaz. Bizə qalan ahuzardı, neynəmək olar? Bizə qalan ahuzardı, neynəmək olar? Həsrətimiz vüqardı, neynəmək olar? Həsrətimiz vüqardı, neynəmək olar? Vüqar, vüqar həqqə aparmışdı pənahi. Vüqar həqqə aparmışdı pənahi. Şair idi, sözüdü onun silahı. Zakir əmiyə səbir versin ilahi. İndi dərd ona yardı, neynəmək olar? İndi dərd ona yardı, neynəmək olar? Həsrətimiz vüqardı, neynəmək olar? Həyat bir etibardı, neynəmək olar?